Dəyər yayınlarının 2026-cı il 11 yanvar tarixində 11-ci siniflər üçün təşkil etdiyi buraxılış sınaq imtahanının ingilis dili sualları. Burada biz dinləmə, qrammatika və mətn suallarının izahını eşidəcəyik. Və ilk öncə başlayırıq dinləmə suallarından. Bunun əvvəlki video izahlarda da demişəm ki, bildirmişəm ki, mətni necə işləmək lazımdır. İlk nələrə diqqət yetirmək lazımdır və yaxud da açıq, qapalı suallara, açar sözlərdir. Ona görə qısaca mətni bir dəfə sona qədər dinləndirəcəm, özünüz yazırsınız. İkinci dinləmədə artıq özüm izah edəcəm və sonra keçəcəyik növbəti suallara. Listen and answer the question from 1 to 6. The Rio Carnival is one of the most famous festivals in the world, held annually in Rio de Janeiro, Brazil. Often called the greatest show on earth, it takes place just before Lent. While the festival has roots in European traditions, it has evolved into a massive celebration of Brazilian culture, specifically highlighting the influence of African music and dance. The heart of the festival is the Samba Parade. During this event, various samba schools compete against one another in the Sambadrome, a purpose-built stadium. Each school chooses a specific theme and spends the entire year preparing elaborate costumes, massive floats, and complex choreography. These schools are not just groups of dancers, they are essential community organizations that represent different neighborhoods of the city. Beyond the official parade, the entire city comes alive with blocos, street parties, where thousands of locals and tourists dance behind moving trucks playing live music. The aim of the carnival is to express joy, creativity, and national pride. It brings together people from all walks of life, turning the streets of Rio into a colorful sea of music and celebration that lasts for 5 days. Listen and answer the question. Deməli, dinlədiyiniz dinləmə suallarını və baxdınız. Hal-hazırda isə ikinci dinləməni qoşuram və özüm suallar üzərində işləyirəm. Siz də yoxlayırsınız doğru və yaxud da yanlış olduğunu. Və yaxud da ikinci dəfə mənimlə birlikdə sualların izahına qulaq asırsınız. Listen and answer the question from 1 to 6. The Rio Carnival is one of the most famous festivals in the world, held annually. İlk cümlədən bilinir ki, elə cavab nədir? A major cultural celebration in Rio de Janeiro. Major başlıca əsas mədəni bayramlardan biridir Rio de Janeiro'da və yaxud da bayramdır. Cavabımız olur bir də A variantı. Tarixindən danışmır, Avropanın dini ənənələrinin, necə massiv parad flosları tikməkdən danışmır, ekonomik təsirlərdən danışmır, müxtəlif tip truckslardan şənliklərdə istifadə olunan. Yəni, elə baxan kimi ümumi cavab lazımdır bizə və cavabımız A variantıdır. Keçək, dinlədikcə cavabları yazaq. In Rio de Janeiro, Brazil. Often called the greatest show on earth, it takes place just before Lent. While the festival has roots in European traditions, it has evolved into a massive celebration of Brazilian culture, specifically highlighting the influence of African music and dance. The heart of the festival is the Samba Parade. Burada 5-ci sualda baxın. Samba parade is there. Elə bir ki, cümlənin tərsinə dedi. Burada dedi ki, the heart of the festival is a samba parade. Burada deyil, the samba parade is there. Deməli, cavabımız nə olacaq? Heart of the festival. Festivalın ürəyidir. Cümləni elə bir ki, tərsinə deyir. Sizə verir the samba parade is there. Soranı tapmalısan və diqqətçil olan uşaqlar bilir ki, eyni sözdür. The parade is, ikinci dəfə dinləyəndə və yaxud da tapmaq olur ki, the heart of the festival is the samba parade və cavabımız olacaq burada the heart of the festival.
Və ikinci sualın səhvi istəyir, ikinci sualda gördüyünüz kimi false istəyir. Burada Y-də A-da deyir ki, Rio de Carnival occurs annually in Brazil. Bu sözü dedi, cümləni. The festival takes place just before the season of Lent dedi. Samba schools represent various neighborhoods in the city. African music and dance have a major. Bunları da deyəcək. Əsas bu cümlə deyildi Y variantında. The celebration deyilmədi daha doğrusu. The celebration is exclusively focused on European history. European history sözünü dedi, amma başqa formada. The festival roots European traditions. Yəni hansı kökə dayanır? Avropa ənənələrinə dayanır festivalın kökü. Amma bu cümlə də deyir ki, bu tədbir, bayram deyək də, nəyə eksklüziv olaraq nəyə fokuslanıb deyir? Avropa tarixinə yox. Eksklüziv olaraq burada başqa cavab dedi dinləmədə. It has evolved into a massive celebration of Brazilian culture, specifically highlighting influence African music and dance. Yəni Afrika musiqi və dansından təsirlənib bu, təsir edib də, yəni xüsusi olaraq, spesifik olaraq deyək də, səciyyəvi olaraq. Və cavabımız burada Y yanlış olacaq. Digərlərini də dinləyərik. D, C variantının cavab burada Y olacaq. Və qaldı bizim 3-cü sualımız və 6-cı sual, 4, 3, 4 və 6-cı sual. During this event, various samba schools compete against one another in the Sambadrome, a purpose-built Compete again deyən kimi competition var burada D variantında, düzdür? Deyir, Sambadrome is, burada compete again icazəsi cümləsi verilir. During this event, various samba schools compete against one another in the Sambadrome, a purpose-built stadium. Yəni deyir ki, bu yarış, daha doğrusu Sambadrom deyir, xüsusi stadiondur samba yarışlarının keçirilməsi üçün. Sambadrom nədir? Xüsusi stadiondur. Nə üçün tikilmişdi? Yarışlar üçün tikilmişdi. Qulaq asın. stadium. Each school chooses a samba schools compete against one another in the Sambadrome, a purpose-built stadium. Each A purpose-built stadium xüsusi məqsədlə tikilmiş stadiondur. Hansı məqsədlə? Bir-biri ilə yarışmaları üçün. Compete against one another. Birinin digərinə yarışması üçün tikilən nədir? Sambadrom xüsusi tikilidir. Və burada cavabı eynən bir cümlədə vermir. Və sağında və solunda olan o compete sözünü boşuna verməyib orada yarışma sözü ki, tutsun uşaq ki, Sambadrom nədir? Xüsusi stadiondur. Nə üçün tikilib? Yarışma üçün tikilir. Stadion əsasən yarışların keçirilməsi üçün tikilən bir şeydir və cavabımız olur 3-də D variantı. Keçək 4-cü və 6-cı sualımıza. school chooses a specific theme and spends the entire year preparing elaborate costumes, massive floats, and complex choreography. These schools are not just groups of dancers, they are essential community organizations that represent different neighborhoods of the city. Beyond the official parade, the entire city comes alive with blocos, street parties, where thousands of locals and tourists dance behind moving trucks playing live music. The aim of the carnival is to express joy. Burada primary goal deyir. Bəs əsas, yəni məqsədi nədir Rio karnavalının? Burada da bu dəqiqə aim sözü dedi. Aimlə goal sinonimdir və sırf goal sözünü gözləməyin dinləmədə. Sinonimlərini də axtarın, asan sinonimlər verirlər. Aim, məqsədi, purpose da deyə bilərdi. Məqsədi nədir karnavalın? İndi ardını deyəcək, qulaq asırıq ki, məqsədi nədir əsas? Creativity and national pride. Trucks playing live music. The aim of the carnival is to express joy, creativity, and national pride. It brings to Və cavabımız nə oldu? The aim of the carnival or goal of the carnival, Rio de Janeiro carnival is to express, cavabımız olur, is to express joy, creativity and national pride. What is the primary goal of the Rio carnival? Cavabımız olacaq is to express və yaxud da to express joy, creativity and national pride. Və bu da 4-cü cavabı. Hələ ki C sözünü eşitməmişik və onu xarakterizə edən sifət lazım. gather people from all walks of life, turning the streets of Rio into a colorful sea of music and celebration.
Colorful C-dədir, rəngli. Colorful. Öz cavabımız olur colorful. Demək, birdə nə oldu? Söhbət nədən gedir? Mövzu nədən ibarətdir? A major cultural celebration in Rio de Janeiro. 1A. 2də the celebration is exclusively focused on European history. Avropa tarixinə dayanmır. Kökü dayanır. Yəni ekskluziv olaraq ondan təsirlənməyib. Keçək 3-ə. The Sambadrome is a specific stadium built for the samba competition. 4-də olacaq və yaxud da məqsədi nədir? To express joy, creativity and national pride. 5-də oldu heart of the festival. 6-da da oldu colorful. Keçək qrammatika suallarına. 7-ci sualda genitive case istəyir bizdən. Genitive case, positive case, case of nouns eynidir. Yəni yəlik hal istəyir bizdən. Yəlik hal deyəndə ağlınıza isim apostrof s isim və yaxud da sifət isim gələ bilər orada, gerund gələ bilər, say isim gələ bilər. Əsas isim gəlsin ikinci hissədə. Baxaq, nurse isimdir, tək isimlər apostrof s ilə düzəlir, doğrudur. Nurse apostrof s doğrudur. Honesty də isimdir və bu quruluş bizi ödəyir. Yəlik haldır. Tibb bacısının dürüstlüyü bizi hər kəsi nədir? Ruhlandırırdı. Papi kiçikdir, itin balasından deyirlər. Apostrof yəni isim apostrof s. Yawning burada ing-nin felmi, sifətmi və yaxud da isim olduğunu bilmək istəyirsinizsə, özündən sonra gələnlərə baxın ki, fel varmı orada? All the time-da fel yoxdur. Deməli, o fel, yawning fel rolundadır. Ona görə bu yanlışdır. Today-dir, yesterday-dir, tomorrow-dur. Həmişə apostrof s olur, doğrudur. Sonra sion-da bitən isimdir. Today's excursion. Cavab bu doğrudur. Helpers got ümumiyyətlə feildir. They sell kitten food at the chemist. Burada ətdir, to'dur, olu ifadələrdən sonra apostrof s gələ bilir və yəni isim gəlməsə də olar. Cavab 5 doğrudur. 1, 3, 5. A variantı. We usually go to the theater by bus, but tonight we are walking. Biz adətən, görürsünüz, adətən sözünü vurğulayır. Yəni, daimi olaraq məlum yerə gedirlər. Teatra gedirik avtobusla və bydan sonra gələn nəqliyyat vasitələrində artikel işlənmir və burada da we usually go to deyirsə z artikel işlənəcək. Cavabımız olacaq Y variantı. The crew found equipment left in capsule. Burada FU ilə mənidən sonra cəm isim işlənir. Equipment cəm isim deyil, çıxılır və qalır 2 və 4. B variantı. This tutorial is zəni görəndə müqayisə gəlsin. Ya er ya da mor ağlınıza. A-da nə er var, nə mor. C-də də yoxdur. Qaldıq B, D və Y arasında. Z artiklını görəndə də, of-u görəndə, Z-ni görəndə üstünlük dərəcə və cavabımız olur D variantı. 11-ci sualda hardly bizə inkarlığın lazım olduğunu bildirir. İnkardan sonra sam gəlməz. Bir cümlədə iki inkar olmaz. Samı da çıxırıq. B və Y arasında qaldıq. The experiment was so complex that hardly anyone could figure it out. Çətinliklə kimsə öhdəsindən gələ bilir. Cavab B. Keçək 12-ci suala. If I, the shooting star, I wish. Shooting star bilsiz nədir? Türklər deyir, kayan yıldız. Bizdə nə deyirik bilmirəm. Sayrışan ulduz deyirik deyəsən. Və burada olacaq, if I had seen the shooting star, I would have made a wish. Deməli, sayrışan ulduz görsəydim, arzu tutardım. Cavab olur A variantı. Conditionalları 0, 1, 2, 3 bunları öyrənmək lazımdır və A variantı o şərti ödəyir. B yanlışdır. C olmaz. C ilə would ümumiyyətlə uzlaşmır. Had ilə will uzlaşmır. So ilə have. Would-daki bağlayıcının sağ tərəfində gələcək zaman olmaz. Keçək 13-cü suala. The explorer had to deal with rely ilə də onu işlənəcək. Cavab olacaq Y variantı. Our founder patience and persistence since görəndə ondan əvvəl olacaq indiki bitmiş. Sağ tərəfi də olacaq sadə keçmiş və cavabımız olacaq C variantı. There were many mysterious artwork pieces in the Arctic. Bura təsdiqdirsə ikinci tərəf inkar lazımdır bizə. Bu getdi, bu getdi. Were-dirsə elə were ilə qayıtmalıdır. Qaldıq A və C arasında. Z-dirsə Z ilə qayıtmalıdır. Cavab C variantı. İçin xəbəri tək olur, bir doğrudur. Neyzə norun xəbəri özünə yaxın olan mübtəda ilə uzlaşır. Sculpture təkdir, were cəmdir, səhvdir. Symptoms of the illness, of-dan əvvəlki sözümüz cəmdir, xəbər cəm olmalıdır, include doğrudur. 1 və 3 cavab olur D variantı.
İndən qabaq faiz cəmdədir. Is yox, are olmalı idi 4-də, səhvdir. 17-də it is advisable that you concentrate on your schoolwork you to realize that your future depends on it. Sən dərk etməlisən ki, sənin gələcəyin ondan asılıdır. Burada inkarlıq. Şuradan sonra birincisi to gəlməz. Niyə to ifadəsi yanlışdır? Kəndən sonra to gəlməz. Qaldın C və D arasında inkarlıq olmaz. Məsləhət olunur ki, should-la deyəcəksən burada. Cavabımız olur D variantı. It is advisable that you should concentrate on your schoolwork. You ought to realize that your future depends on it. Cavab D variantı. Məsləhət olunur ki, məktəb tapşırıqlarına konsantrə olasan, diqqət cəmləyəsən. Çünki gələcəyin nədən asılıdır? Ondan asılıdır. Dərk etməlisən bunu. 18. Deməli, burada bizdən cannot be changed deyir. Can be changed odur ki, çevrilə bilir. Cannot be changed ki, çevrilə bilmir. Çevrilə bilmirsə bizə obyekt lazım deyil. Yəni, feildən sonra Z artiklı gələnləri çıxacam. Və qalır 1 və 3, C variantı. Cannot be changed. Gəldik 19-cu suala. Sual quruluşu lazımdır bizə. Why-dan sonra did gəlib, okey, doğrudur. See mübtəda gəlib, doğrudur. Still da verb 1-dir, doğrudur. Did, WH questionlardan sonra did, does, do gəlirsə, mübtəda və sonra da feilin birinci forması. B infinitiv, çılpaq feil gəlməlidir. Cavab A-dır. B-də nə yanlışdır? Stole keçmiş zamanda qalıb. C-də nə yanlışdır? Köməkçi feil did orada yox. VH-dan sonra gəlməli idi, yəni WH-dən sonra. D variantında WH-dən sonra köməkçi yoxdur. Y variantında köməkçi ilə əsas feil yanaşı gəlib. Araya deceive girməli idi. Your hats, bunu asan tapmaq olur uzlaşmadan. Are-dır. Əslində neyzə duay, say duay quruluşudur. Amma belə ən asan had tək isimdir. Are, were gəlməz, cəm xəbər gəlməz. Have də gəlməz, were də gəlməz. Cavab oldu D variantı. Your hat has been washed. Sənin papağın yuyulub. And so have the clothes. Həmçinin nəyin də? Geyimlərində. Conduct idarə etməkdir. Procrastinate təxirə salmaqdır. Procrastinate sözünü görəndə uşaqlar delay sözü gəlsin ağlınıza. Ona görə cavab nə olacaq 2-də? 2-də olacaq C. Və predict sözünü görəndə ağlınıza future gəlsin. 3 olacaq A. 2C, 3A. Bir də ki conduct, organize and perform a particular activity. Cavabımız olur B, C, A. Və 22-də antonim istəyirsə bir-birinin əksi olmalıdır. Lucky uğurludur, unfortunate uğursuzdur. Elə cavab A-dır. B-də nədir? Ineffective, useless istifadəsiz, effektsiz, particular, specific, səciyyəvi, alien, strange, yadelli, catchy, memorable, asan yadda saxlanıla bilən və cavab A variantı. Keçək qrammatika, mətn suallarına. Mətni işləməyin 2 üsulu var. Skimming, scanning demişik. Bir, sualları mətndə axtarırıq. Bir də mətni oxuyub suallara cavab veririk. Normalda mən sürətli şəkildə uşaqlara məsləhət gördüyüm mətndəki sualları sualları mətndə axtarmaqdır. Mən bugün amma mətni tərcümə edəcəm ki, həm sözlərin mənalarını bilək, həm də rahat şəkildə sualları tapaq. Çünki biz imtahanda deyilik, zamanımız var. New Zealand is an island country located in the southwestern Pacific Ocean. Deməli, Sakit Okeanın cənub-qərbində yerləşən ölkədir Yeni Zelandiya. Və nədən ibarətdir? 2 əsas yerləşmədən ibarətdir. Cənub və Şimal adası. Most of the population lives in the north. Əhalinin əksəriyyəti harda? Şimalda yaşayır. Especially in Auckland, xüsusilə də Aucklanddə, hansı ki ən böyük şəhərdir. Which is the largest city. However, Wellington is the nation's capital. Paytaxt şəhər haradır? Wellingtondur. The Dutch explorers Abel Tasman was the first European to sight the islands in 1642. Alman tədqiqatçı Abel Tasman ilk Avropalıdır ki, adaları görüb 1642-ci ildə. He named the area Staten Land. Ərazi necə adlandırıb? Staten Land adlandırıb. But it was later renamed yenidən adlandırmaqda New Zealand by Dutch cartographers. Cartographer xəritəçi deməkdir. Deməli, sonra isə Yeni Zelandiya Alman xəritəçilər tərəfindən adlandırılıb. At the time, o zaman, the ingenious Maori people had already been living there for several centuries. Deyir, artıq orada yaşayırlar yerli Maori xalqı. Deməli, indigenous nə deməkdir? Yerli. Local deyə bilərik, native deyə bilərik, sinonimləri. Və orada əsrlər də yaşayırlarmış bir neçə əsrdə. In the late 18th century, 18-ci əsrdə sonlarında British explorers, Britaniyalı tədqiqatçılar, led by James Cook visited the islands.
James Cook'un rəhbərliyi altında adalara gəlirlər. This led to increased European settlement. Bu nəyi artırdı? Avropa məskunlaşmasını artırdı. Mostly by people from Great Britain. Əsasən də nə? Böyük Britaniyalı insanlar tərəfindən. Əksəri də onlar idi, yəni. In 1840, the Treaty of Waitangi was signed between the British Crown and various Maori chiefs. Maori şefləri və Britaniya kralı arasında nə imzalanıb? Saziş imzalandı. Signed imzalanmaqdır. This treaty made New Zealand a British colony. Bu müqavilə nə idi? Yeni Zelandiyanı Britaniya koloniyası etdi. While there were periods of conflict over land ownership, the country eventually moved toward independence. Deməli, yəni konflikti münaqişənin torpaq üzərindəki münaqişənin olduğu periodlar varkən deyək də, ölkə nəhayət ona rəğmən nə olur? Nəhayət müstəqilliyini qazanır. 1907 New Zealand became a self-governing dominion. Deməli, özünü idarə edən azad bir ölkə olur 1907-ci ildə. Və and it's now a fully independent democratic nation. Bu tamamilə hal-hazırda müstəqil demokratik ölkədir. Today, New Zealanders, often called Kiwis, work in various sectors including agriculture, manufacturing and tourism. Deməli, kənd təsərrüfatı, sənaye və turizmdə müxtəlif bölmələrdə işləyirlər və sahələrdə çalışırlar və bu gün Yeni Zelandiyalılar tez-tez nə adlandırılır? Kivilər. The country is world famous for its beautiful landscapes and unique wildlife. Ölkə dünyaca məşhurdur. Nəyinə? Gözəlliyinə görə, landşaftına görə, vəhşi təbiətinə görə özünə xas. These industries play a vital role in the national economy, attracting millions of visitors from around the world every year. Bu sənayələr vacib rol oynayır, həyati rol oynayır milli iqtisadiyyatda və hər il dünyada təqribən nə qədər milyonlarla qonaq gətirir deyək də, insanlar ora gedirlər. Və başlayaq suallara cavab verməyə. Correct answer to the question. What happened as a result of the Treaty of Waitangi? Bayaq dedik ki, sazişin nəticəsində nə oldu? Britaniya koloniyasına keçdi Yeni Zelandiyalılar. Keçən növbəti suala. Doğruları istəyir bizdən. Abel Tasman was the first European to see the island. Düzdür. Abel Tasman ilk Avropalı idi ki, adaları görürdü. The Maori people arrived after British explorers. Deyir, Britaniyalı tədqiqatlardan sonra Maori insanlar ora gəlib. Xeyr, onlar əsrlərdir orada yaşayıblar, yerlidirlər. Wellington is the largest city in the country. Wellington deyir, ən böyük şəhərdir. Xeyr, Auckland idi ən böyük şəhər. Wellington paytaxtdır. Yanlışdır. The Treaty of Waitangi was signed in 1840. Düzdür bu. Keçək 25-ci suala. Mətn nə haqqındadır? Mətn nə haqqındadır? Burada olacaq adam millətin coğrafiyası və ada ölkənin, daha doğrusu millət nə idi? Tarixi haqqındadır. Görürsüz, tarixdən danışıldı, coğrafiyasından danışıldı, cavab C-dir. Paytaxt şəhərdən, Aucklanddən danışmır təkcə. Necə başlamaq lazımdır, biznesdən danışmır, James Cook'dan danışmır ancaq. Yəni, hər paragrafda ondan bəhs edilməlidir ki, ona biz deyək ki, mətn bu haqqındadır. 26-da the population of New Zealand consists mainly of Dutch explorers. Və bu doğrudur. Əsasən, Alman tədqiqatçılar Dutch explorers consisting mainly əsasən creating a colony in Great Britain in concentrated mostly North Island. Əsasən deyir, şimali adada yerləşmişlər. Bu düz idi. Bir yanlış oldu. Üzr istəyirəm. 2-dir cavab, bir də 4-dür cavab. Cavab oldu B variantı. 27-ci sualda nə istəyir bizdən? Which word from paragraph 2 best fits the following definition? Write your name to show that you agree its contents. Deməli, məzmunla razı olub olmadığını göstərən, yəni adını yazırsansa o nə adlanır? Adını yazmaq ki, yəni bu məzmunla razısan ya yox. Bu imzadır, sign və orada müqavilə imzalananda mətndə verilmişdi. Baxın, sign sözü. Və to sign və yaxud da signed da yazsaz doğrudur cavab. Keçək 28-ci sualda native yerli deməkdir. Paragraf 1-dən tapmalıyıq. Və bu indigenous sözü oxumuşdum və mən demişdim. Bu
Native'dir, local'dır, indigenous-dır. Bunlar sinonimdir bir-birlərinə və söz dəyişmində də istifadə edə bilərsiniz. 29-cu sualda və 29-cu sualı there were periods of conflict over land ownership. Baxın bu cümlədə ardı. Bir dəqiqə. Independence. Və o cümlənin ardıdır. The country eventually moved toward independence. Ən azı 2 sözü dəyişək. Country-ni New Zealand-dan əvəz eləyə bilərsiniz. Həmən ölkədən söhbət gedir. Eventually burada finally ilə əvəz eləyə bilərik. Nəhayət, sooner deyə bilərik. Move towards bu gained əldə etdik müstəqilliyini və yaxud da deyə bilərik ki set out for. Set onsuz da 3 forması eynidir. Burada keçmiş zamandadır. Deyə bilərik ki New Zealand finally set out for independence. Independence-ı liberation-la da əvəz edə bilərsiniz. Bu da bizim əvəzləməmiz. Qaldı 30-cu sualımız. Suala cavab istəyir 3 fikrini ifadə etməlisən ən azı 3 cümlə ilə. Which traditional landmark in your country are you most proud of and why? Hansı ənənə və yaxud da belə simvolik şey ölkənizdə nədir ki, sən onunla qürur duyursan və niyə? Mənim ağlıma Novruz bayramı gəlir. Simvolik bir şey deyəndə Səməni, Novruz bayramı Azərbaycana xas bir şey. Və yaxud da bizim mən Novruz bayramından danışardım, soruşsaydılar. Və belə deyərdim cümləni başlayanda in my opinion, to me, I think that one tradition I am most proud of in my country is Novruz. Because of families come together. Ailələr bir yerə gəlir. Traditional food is prepared. Deməli, ənənəvi yemək hazırlanır. Və yaxud da deyə bilərəm special children jump over the bonfire. İnsanlar, xüsusilə uşaqlar tonqalın üzərindən hoppanırlar. Bundan əlavə, moreover, Novruz symbolizes renewal, unity and hope. Bu qədər.